Dövlət İmtahan Mərkəzi ümumi orta təhsil səviyyəsi üzrə aprelin 16-sında keçirilən buraxılış imtahanlarının nəticələrini açıqlayıb. Bildirilib ki, imtahanda bir nəfər 300 bal toplamaqla ən yüksək nəticəni göstərib. Rekorda imza atan şəxs akademik Zərifə Əliyeva adına liseyin şagirdi Əfəndiyev Tural Azəroğludur. 9-cu sinifləri üzrə birinci olan Tural təəssüratlarını Modern Azla bölüşüb. O, 300 bal topladığına görə sevincli olduğunu deyib. Sevincimin həddi hüdudu yoxdur. Sözün açığı 280-290 bal gözləyirdim. Amma 300 bal topladım. İndiyə dək müəllim yanına getməmişəm, özüm hazırlaşmışam. İmtahana məsuliyyətlə yanaşırdım, var gücümlə çalışırdım. İmtahan rahat keçdi, çətinlik çəkmədim. Yüksək bal toplayacağıma əmin idim, ancaq 300 bal olacağına düşünmürdüm. İmtahan nəticələrini biləndə çox sevindim. Bu, məni hədsiz dərəcədə sevindirdi. Tural Əfəndiyev gələcək planları barədə də danışıb. İnşallah 4-cü ixtisas qrupu üzrə hazırlaşacağam. Məqsədim Azərbaycan Tibb Universitetinə qəbul olmaqdır. İnanıram ki, bu arzum da reallaşacaq.